Fərd nə qəşəng pencəkdir. Hə, hə. Boşum çıxıram, sonra verəm sənə, sən gincisən. Davay da, davay, tez basın. Nə qəşəng. Ha, qəşəng pencəkdir. Bir dənə baxım. Bir dənə baxım. Qəşəng. Hə? Çox qəşəng pencəkdir. Super. Hə? Ayva. Ha, ver də. Aç. Xoş gördük, hər birinizi xoş gördük. Bir bilsəz birinci verilişimizə baxanlar internetdə nələr yazır. Hər şeyi tənqid ediblər. Fatih, niyə kostyum qalstukdaydın? Elə bil, Jack müdürüsən. Birincisi, siz nə bilirsiniz mənim planlarım nədir? İkincisi, harada görmüş ki, Jack müdürünün divanı olsun? Olsa-olsa kreslosu olacaq. Sonra biri yazır ki, kök düşmüsən. Mən xahiş edirəm. Bax, zalımızda hal-hazırda mənim kök olduğumu düşünən, heç olmasa bir nəfər varsa əl çalsın. Nəhayət ansambl. FM Express qrupu. Xüsusilə də yeganə. Yeganə. Bəlkə də yeganə, yeganə müğənnidir ki, şən mahnıları oxuyanda da üzündə qəm olur. Dostlar, sizdən daha şux mahnılar istəyirik. Yaxşı? Eldar mənim, şux mahnılar, çox xahiş edirəm. Təşəkkürlər. İlk qonağım hər gün şəkil paylaşır. Onun paylaşdığı şəkillər yemək şəkilləri deyil, başqasının avtomobilinin yanında çəkilməyib. Selfie də deyil. Qəribəsi odur ki, özü öz şəkillərində yoxdur. Onun fotolarında Bakımızdır. Bu şəkilləri sosial şəbəkələrdə tapmazsınız. Ona görə diqqətlə baxın, həm də qulaq asın. Bakının sirrini açmaq və bütün açıq sualları bağlamaq üçün qonağım bələdçi və araşdırmaçı Fuad Axundovdur. Təşəkkürlər. Fuad mənim, xoş gəlmişsiniz. Çox sağ olun dəvət etdiyinizə görə. Sizin Bakı haqqında ən sevdiyiniz mahnı hansıdır? Hər dövrün özünə məxsus bir mahnısı var. Məsələn, Müslüm Maqamayevin mahnıları 60-cı, 70-ci illərə xas. Sonra Camus Edison, Yalçın Rzazadənin Bakı Sabahın Xeyir. Müasir Bakı haqqında isə məncə ən gözəl mahnılar Eyüb Yaqubovun repertuarındandır. Sizcə Bakıya turistlər nəyə görə gəlməlidirlər? Bu çox dinamik və çox ruhən kosmopolitik olan bir şəhərdir. Yəni, Bakı istənilən təsirlərə açıq olan bir yerdir. Amma bütün bu təsirləri öz prizmasından keçirib, bir növ həzm eləyib, bakılaşdıran bir məkandır. Sizə deyəndə ki, peşəniz bələdçidir, siz deyirsiniz, yox, bu mənim xobimdir. Qəti olaraq. Bak, gəlir məsələni bəri başdan aydınlaşdıraq. Mən bələdçi deyirəm. Mən ekskursavod deyirəm. Mənim məşğuliyyət sahəm tədqiqatdır. Mən həvəskar tədqiqatçıyam. Özdə mənim tədqiqatlarımın zaman və məkan baxımından çox sərt çərçivələri var. Yəni, zaman baxımından bu 19-cu əsrin ortalarından 20-ci əsrin ortalarına qədərdir. Yəni, bu daha doğru deyək, fotoqrafik dövrüdür. Yəni, fotoqrafiyanın əmələ gəlməyi və inkişaf etdiyi bir dövr. Çünki mənə maraqlandıran fotoşəkilləri olan Bakının dövrləridir. O ki, qalıb bu zaman baxımından. Məkan baxımından isə bu nəinki içəri şəhər, bu daha çox Bakının ən gür inkişaf olan dövrü, yəni 19-cu əsrin sonu 20-ci əsrin əvvəllərində yaranmış bu Kiçik Qafqazın Parisi deyilən Bakısıdır ki, təxminən içəri şəhər metrosundan
Nizami metrosuna qədər və 28 may metrosuna qədər olan bu belə bir arealdır. Bakının memarlığı o qədər özünə məxsus bir memarlıqdır ki, burada binalarla sahiblərin arasında oxşarlıq görsənir. Bu duruş. Bəli. Bu, məsələn, İsa bəy Hacınskinin əzəmətli kübar zadəgan binası ilə İsa bəyin görünüşü və ya Murtuza Muxtarovun məğrur görünüşünə çox uyğun olan onun tikdirdiyi bu Saadət sarayı və ya belə bir qalaya oxşayan Dmitri Dmitriç Mitrofanov və onun binası. Görürsüz? Siz demək olar ki, bu cür müqayisə aparırıqsa, ideal resepti tapmısınız. Müxtəlif marşrutlarınız üzrə ekskursiyalarınız əvəz olunmazdı. Amma hər dəfə eyni məkanlar, faktlar və eyni marşrutlarla işləmək adamı yormur ki? Hər hansı bir bu tarixi gəzintinin bir məqsədi olmalıdır. Yəni, bu gəzintiyə gələn insan özü ilə nə aparır? Məlumat mı? Fakt mı? Tarix mi? Xeyr. Bunlar bir qulağa girib, o bir qulaqdan çıxır. İnsanın bütün bu gəzintilərdən apara biləcək ən böyük mənfəət əhval-ruhiyyədir. Nəstrəyin. Fuad müəllim, bir dəfə sizin ekskursiyanıza mane olmaq cəhdi haqqında biz videonu hamımız gördük. O zamandan bu yana düşdüyünüz gəzinti zamanı düşdüyünüz ən gülməli vəziyyət pesansı olub. O söz yox ki, biraz kədərli idi. Yox, mən o polis işçiləri heç də qınamıram. Mən də özüm keçmiş polis işçisiyəm. 14 il polisdə işləmişəm. İndiyə qədər Daxili İşlər Nazirliyi ilə olan o münasibətlərim mənim üçün çox əzizdir. Və məndə ondan sonra bir ideya yarandı. Polis işçiləri üçün həmin ya ekskursiyanı, ya mühazirəni keçirmək. Və əslində, bu da alındı və bundan sonra onlar məni salamlayırlar. Əla. Fuad bəy. Kim sizin gəzintilərin ən gözlənilməz qonağı olub? Yəni, deyək ki, məşhur insanlardan, sizin ancaq televizordan gördüyünüz insanlar bir gün sizin gəzintilərin iştirakçısı olubmu? Mənim, məsələn, gəzintilərimdə müxtəlif mənşəli insanlar olur. Və mən belə bir, özüm üçün belə bir təhlil aparırdım və gördüm ki, sözsüz ki, ən qədir bilən auditoriya bu öz auditoriyamızdır. Bu haqda biz ayrıca danışacaq. Amma o ki, qalıb o ekskursantların və yaxud gəzintiyə gələnlərin etnik mənsubiyyətinə ən çox qədir bilən qruplar bilirsiniz kimlərdir? Maraqlıdır. Yahudilərlə Gürcülər. Aha. İsraillər, ya Yahudilər və Gürcülər. Mən də fikirləşdim, nəyə görə? Məhz bu iki qrup, iki bu etnik tutalım ki, qrup iştirakçılar mənim üçün o qədər, onların əksadası güclüdür. Fikirləşirdim və bir qərara gəldim, ola bilsin ki, mən yanılıram, mən səhv edirəm. Amma mailə gəlir ki, bu iki milli qrupun hərəsinin özünə məxsus dərin tarixləri var ki, onlar başqa mədəniyyətlərə paxıllıq etmirlər və başqa mədəniyyətləri qiymətləndirməyə bacarırlar. Bu doğru müşahidədir, məncə. Fuad müəllim, sizin şəkillər olan qovluğunuz, gəzintilərinizin o ən gözəl parçası. O mənim cehizimdir. Ay, maşallah. Siz onu bu cür adlandırırsınız. Çəkisi. Çəkisi təqribən 8 kiloqramdır. Olar. 8 kiloqramlı tarix. Bəs şəkillər özləri ora necə düşür? Hə, bu şəkillərin müxtəlif mənbələri var. Yəni, şəkillərin arasında gördüyünüz kimi bir tərəfdən portretlər var. Yəni, o keçmiş neft xudaların, məşhur insanların portretləri. Bu portretlərin əksəriyyəti ailədən gəlir. Aha. Yəni, onların varislərinin ailə arxivlərində saxlanılan şəkillər idi ki, mən hələ 90-cı illərdə o binaları qarış-qarış gəzəndə, o varisləri tapanda, varislərə verilən ilk sualım o idi ki, evin sahibinin şəkili varmı? Şəkil olandan sonra artıq ev cana gəlirdi. Və orada olan şəkilləri mən onlardan xahiş edib həmin orijinalları aparırdım bizim Dövlət Kino və Foto Sənədlər Arxivinə. O vaxt Allah qəni-qəni rəhmət eləsin, orada gözəl bir insan işləyirdi. Nina Qriqoryevna Fişyeva.
Təsəvvür edin ki, bu xanımın nə ailəsi var idi, nə övladları var idi, nə də onlarda ehtiyacı da yox idi. Onun yeganə övladı onun arxivi idi ki, orada hər bir sənədi nömrə ilə tanıyırdı. Və evlərdə yığılan bu şəkilləri mən Nina Qriqoryevnaya aparırdım. Orada da arxivlərdə bunlar kopya olunurdu, negativləşdirilirdi, sənədləşdirilirdi, anotasiya olunurdu və s. və ilaxır. Və bundan sonra orijinal həmişə sahibinə qaytarılırdı. Amma orijinalla yanaşı 30-40-a gözəl bir kopya, onu da mən çərçivəyə salırdım. Sahiblər nə inəsələr yaxşıdır, kopyanı divara asıb, orijinalları yenə də gizlədirdilər və çox dünyadan razı idilər. Arxivlərdə də negativlər qalır. Arxivə düşən bir şey tarixə qalır. Mən isə həmin negativlərdən istədiyim qədər kopyalarını alırdım. Yəni, məndə heç vaxt belə bir istək yox idi ki, mən hökmən orijinala sahib olum. Orijinalın birinci kopyası mənə bəsdir. Amma arxivlər öz növbəsində mənə onlarda olan materiallara çıxışını verdilər. Yəni, beləliklə mən arxivdə saxlanılan bu Bakı mənzərələrinin şəkillərini əldə etmiş oldum və bir tərəfdən ailələr, yəni köyünə belə ailələrin sahibləri, öz varisləri, o biri tərəfdən muzeylər və ən başlıcası Dövlət Kino Foto Arxivinin töhfəsi ilə mənim bu cəhizim yığılmışdı. Orada indi təxminən belə 730-750-yə yaxın şəkillər var. Və mən əslində istərdim ki, mən onların sayını nə qədər azaltmaq istəsəm də belə hələ ki buna müvəffəq olmamışam. Çünki maraqlı şəkil əlimə düşəndə bilirsiniz, mən onun qarşında dura bilmirəm. Gözəl şəkili görəndə mən həmişə onu öz cəhizimə daxil etməyə çalışıram. Bakı haqqında bilmədiyiniz şeylər bayaq etiraf etdiniz ki, çoxdur. Nəyi öyrənmək istəyərdiniz? Var elə 3-4 mövzu ki, artıq mənim Bakı haqqında bilmədiyim şeylər bildiyimdən 10 qat yox, 100 qat yox, 1000 qat çoxdur. Və mən onu etiraf eləyirəm. Hansı binanın tarixçəsini araşdırmaq, məsələn, sizdə alınmayıb? Çoxlu binalar, bilirsiniz. Və bilirsiniz, vaxt getdikcə binaları araşdırmaq bir qədər çətin olur. Çünki varislərdən indi azadan qalır. Mən 90-cı illərdə bu işə başlayanda mənim bəxtim getirirdi ki, birinci nəsillik varisləri ilə görüşürdüm. İndi mən üçüncü, dördüncü nəsillik varislə görüşəndə papağımı göyə atıram. Bu da ki, bilirsiniz, fotoqrafiya kimi bir şeydir. Fotoqrafiya qan nə qədər çox sürət çıxartsan, hər bir növbəti sürət əvvəlkindən bir qədər keyfiyyətcə az olur. Yəni, hər bir növbəti nəsil əvvəlki nəsilindən nisbətən az bilir. Və az məlumat verir. Bəli, və çox vaxt mən ailələrə gələndə mənə deyirlər ki, siz gecikmişsiniz. Ay. Siz gereği bir, iki, dörd, üç il bundan qabağa gələrdiniz ki, xala sağ idi. Nənə sağ idi. Nənə sağ idi. Özdə bir şey qeyd edim sizə. Qadınlar bir məlumat mənbəyi. Kişilərdən qat-qat etibarlı bir mənbədir. Yoxlamısınız. Mənim bir maraqlı hadisəm vardı ki, o tədqiqatlarımın ilkin dövrlərin birində bəxtim getirib ki, ev sahibinin oğlu ilə görüşmüşəm. Biz oturub elə sizin kimi danışırıq, çay içirik və kişiyə verilən sual, eviniz neçənci ildə tikilib? Kişinin verdiyi cavab, 1909-cu illə 1911-ci ilin arası. Həmin vaxtı onun həyat yoldaşı. Gətirib çay düzür və s. dəmsifrən düzür və belə çox belə yumşaq formada düzəliş edirdi ki, əzizim, bu 1910-cu ilin mart ayında idi. Deyir ki, sən haradan bilirsən? Deyir ki, rəhmətli anam mənə danışırdı ki, ev tikiləndə o sənin böyük qızı, bacısı ilə hamilə idi. Papa da çalışırdı ki, evini tez tiksin ki, bacın deməli, dünyaya gələndə artıq ev hazır olsun, amma bir qədər gecikdi və iki ay anon haradasa qalmalı oldu. Bacın da ki, 1910-cu ilin yanvar ayında doğduğuna görə ev 1910-cu ilin mart ayında tikilmişdi. Və hansı kişi bu xırdalıqlara fikir verib? Bizim düşüncə tərzimiz biraz başqadır. Belə bir imkan olsaydı, hansı tarixi hadisənin canlı şahidi olmaq istəyərdiniz? 1901-ci ildə Bakıda ilk dəfə olaraq qız məktəbinin açılması, Tağıyevin qız məktəbinin açılmasının şahidi ola bilsəydim, çox şad olardım. Yəni, bu doğrudan da çox
belə Bakının tarixində və Şərq aləminin tarixində müstəsna rolu olan bir hadisə idi. Və ya 1912-ci ilin aprelin 13-də ilk dəfə səhnəyə çıxan Şövkət Məmmədova baxmaq istərdim. Halbuki onun səhnəyə çıxması heç də belə bu cür alqışlanmamışdı. Təsəvvür edin. Əksinə, fit çalanlar, qışqıranlar, söyüş-söyənlər, atanlar və s. Amma hər bir yeniliyin ilk qədəmi çox çətin olur. Amma indiki dövrə qalsa, mən istərdim ki, Bakıda yenidən tramvayın salmasının şahidi olamdır. Qız qalası haqqında hansı əfsanə sizə daha inandırıcı gəlir? Heç biri. Mənalı olaraq, heç biri. Okay. Və ona da deyim ki, öz gəzintilərimdə mən Qız qalasından yan keçirəm. Ona görə yox ki, bunun əhəmiyyəti yoxdur. Xeyr, bu çox maraqlı bir Bakının, yəni orta əsrli Bakının bir rəmzidir. Amma bu, deməli, abidə nə qədər maraqlı, nə qədər qədim olsa da belə, bir o qədər də az tədqiq olunmuş bir abidədir. Və hansısa əfsanələri, rəvayətləri, hansısa bir, nə bilim, söz-söhbətləri danışmaqdansa, heç bir şey danışmaq daha yaxşı. Siz uzun müddət İctimai Televiziyada Bakı sirləri verilişinə apardınız. Sizcə Bakının ən böyük sirri nədir? Bakının xanımları. Bakının çox özünə məxsus, çox cazibədar xanımları. Və inandırım sizə ki, Bakının bu dövr ərzində saxladığı yeganə bir üstünlük varsa, o da Bakıda yaşayan xanımların özünə məxsusluğu idi. Və indiki dövrün Bakının xanımları da heç də o dövrün xanımlardan əskik deyil. Bu arada verilişi bərpa etmək barədə düşünürsünüzmü? Əslində bizim rəhbərliyinə, yəni İctimai Televiziyanın rəhbərliyinə bu haqda söhbətimiz olmuşdur və rəhbərlik tərəfindən çox belə müsbət münasibət bəslənildi. İndi biz rəhbərlik tərəfindən bunun davamını gözləyirik. Mən də bu səbirsizliklə bu söhbətin davamını gözləyirəm və sonuncu sualım siz Bakını necə sevirsiniz və sizin fikrinizcə Bakını necə sevmək lazımdır? Bilirsiniz, o sevgi, məhəbbət və digər belə çox intim hissiyatlar insanların arasında ola bilər. Bakıya gəldikcə, Bakı şəhəri mənim üçün özümü realizə etdiyim yeganə bir yerdir. Bu qədər. Bakıdan başqa mən özümü realizə etmirəm. Dəvətimizi qəbul etdiyiniz üçün təşəkkür edirəm. Çox sağ olun ki, bu günkü verilişimizə tamam fərqli ovqat gətirdiniz və ağ-qara şəkillər göstərsəz də xeyli rəng qatdınız. Minnətdaram gəldiyiniz üçün. Minnətdaram. Bir daha təşəkkürlər. Sağ olun. Sentyabr bütün dünya turizm gününü qeyd edirdi. Kimsə təyyarədə, kimsə kruizdə, kimsə sadəcə rayona getmişdi. Misal üçün, mən dünən sadəcə obri otağa keçməklə balaca bir səyahət etmiş oldum. Kasıbın olanından. Amma bu o demək deyil ki, cəmaat gəzmir. Ölkəmizə gələn az qala hər turist bura bir daha qayıdacağını etiraf edir. Hər halda söz verir. Güman ki, rastlarına çıxan insanlar onları bura qayıtmağa məcbur edirlər. Amma qorxuram ki, vəziyyət dəyişə bilər. Bu günlərdə içəri şəhərə gələn turistlərin qabağına verilişimizin üz qarası Fərid Rzayev və ağ eləməyi bacaran Azər Baxşəliyev çıxıblar. Gəlin, hər şeyi özləri danışsınlar. Bu dəfə haradaydınız? Bu dəfə getdik şəhərə, içəri şəhərə və... Onu mən demişəm. Hə, o söhbət olub. Turistləri çəkdi Fatih. Birinci verilişdə ilk dəfə məktəbə gedən şagirdləri çəkdi.
bu dəfə ilk dəfə şəhərimizə gələn turistləri çəkdik. İlk Gəşşəng. Dəfə. Yox, aralarında bir neçə dəfə gələnlər də var idi. Bir neçə dəfə. İlk dəfə olanlar da amma var idi. Amma məni narahat edən bir şey idi ki, turistlər bizi yadda saxladılar. Hı-hı. Ola bilsin və biz ora gedəndə cavab vizitilə qisasını alacaqlar bizi. Yox, sən inandırım. Mən qorxuram. İnanmıram, inanmıram ki, Fərdi ümumiyyətlə başqa ölkədə aeroportdan çölə buraxsınlar. Ona görə sən heç nədən narahat olma. Səni o şəhərlərə buraxmayacaq. Mən sizə daha çoxunu deyim. Mən ümumiyyətlə düşünmürəm ki, sizə kimsə bundan sonra viza versin. Ha. Ona görə siz alın. Siz ha. Siz xarici üzünə həsrət qalacaqsınız. Amma bu halda biz xariciləri tez-tez görəcəyik. Hər halda bu ağ-qara reportaja məhz onun üçün baxırıq. İctimaiyyədən hansı verilişə baxırsınız? Fatehin divani. Fatehin divani. Fatehin divani. Fatehin divani. Bugün bizim reportajın mövzusu turizmdir və biz hal-hazırda turistlərin ən maraqlandırdığı yerlərdən birindəyik. İçəri şəhərdə məşhur Brilliantova Ruka filmində Mironovun daha sonra Nikulinin yıxıldığı həmin yerdəyik. Təklif edirəm ki, reportajı elə başlayaq. Mən gəlim, ayağım sürüşür, yıxılıram. Deyirəm, çörtpə biri, sən aparsan. Hamı eləyib, Azər, hamı eləyib onur. Hamı artıq eləyib, maraqsızdır. Təzə nəsə təzə bir şey lazım. Where are you from? Lewandowski, Polish. Lewandowski'nin azarkeşidir. Granat olma. Granat? Yabuka. Hoşunuza gəlir, vandrayıcı. Zdarovye, iş vkusne. Hola. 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 Do you like our kitchen? Kitchen. I don't know because it's the first day. I go to eat now. Orada çox qiymətlər bahalıdır. The great prices no. This go ora gedin. Orada çox bahalı. Frankly in my view it is like Dubai. Gördüyünüz kimi çox şirin bir kişidir. Yo, no, no, no. It is better than Dubai because the climate is beautiful. Climate is different but really it is equivalent to Dubai and food also very good. Yetti min nəfər adam giyinib onur. O sonra deyirsən, başım qarşındır. What's your name? My name is Zahid Atachima. Zahid ma'am, why Baku? Because, you Bakı? Know, I know since my childhood as important city. Bir söz deyim ki, Bakıda taksi çox bahadır. It's a great prices taxi in Baku, yes? Yeah. Ona görə bu nömrəmi verirəm. I'm small prices, call me. Taksi. Taksi lazım olsa mənə zəng eləyin. Sometimes. Okay. Yes, yes. Thank you. Thank you very much. Azeri men's. Beautiful. Well, our people, our men are more beautiful, but you are not so bad. Bu xaricilərin əlindən necə olacaq bu işlərin axırı? Turistlər gəlir, gəlmir, şəkil çəkdirirlərmi sizlə? Deyir. Həkim baba, həkim baba nə olub sənə? Ax, sənin əllərin daşıydı, nə oldu? İngiltərədən gəliblər qonaqlarımız və indi soruşacaq dəniz qırağına gediblərmi? Do you like our kitchen? Very much indeed. Sən yeah. Dəniz dedin, yemək soruşdun azı. Dəniz qırağında yemək orada, Əfəritdə. What do you like to eat in our kitchen? I very much like fincan. Sincan plov. Sincan. Amma Azərbaycan yeməyində xolesterin çoxdur. In Azərbaycan kitchen very lot xolesterin. In other kitchen, yes. Tere bina kya vajood mera tujhse juda kar. Güneş çıxıb hamıya istidir. Biz çıxmışıq gəzməyə. Bələdçimiz yanımızdadır. Birazdan ona pulu verib. Am çiçəyi bu tumbiho. Əsə başaçı var, inanmaz. İnsan tükləri biz oldu. Alqışlar, alqışlar yaş olsun. Bravo. And very good tour guide also. Belə bir söz var, deyirlər Parisi gör və öl. Mən elə gəlir Bakı haqqında da bu sözü demək olar. Biz gəldik, Bakını gördük, amma şükür Allah'a ki, sağ-salamatıq heç kəs ölmədi. Fərid, nə oldu? Ağara reportaj. Xüsusi olaraq Fatehin divanı üçün. Fərid, nəsə pis hissəyirsən özünü? Hə? Nə oldu sənə? Loş, pomagi. Vay, dur. Buna inanmaq nə qədər çətin olsa da 200 il bundan əvvəl yaxşı həyat ardınca almanlar Azərbaycana köç ediblər. O vaxt heç kəs fikirləşmirdi ki, 2 əsrdən sonra bu mövzu Fatehin divanı verişində aktual ola bilər. Nəinki biz. Mozalan studiyası da bu mövzudan ilhamlanaraq Əlvida Şmit filmini çəkib. Achtung, Achtung.
Bu həftə kinoteatrlarda nümayiş olunmağa başlayan filmin rejissoru Əli Səttar Quliyev, baş rollarda çəkilən Azər Aydəmir və əməkdar artist Rasim Cəfərov bu həftə qonaqlarımdır. Xoş gəlmisiniz. Bu film nə haqqındadır? Və ona niyə baxmaq lazımdır? Bu film tragikomediya janrında Mozanan studiyasının ilk tam metrajlı filmidir. Ümumiyyətlə, mənə maraqlıdır bizim Azərbaycan tarixi və Azərbaycanda Alman şəhəri var. Yəni, bunu ola bilsin ki, mənim dostlarımda, ətrafımda çox adam bilmirdi ki, Azərbaycanda 200 ildir artıq Alman şəhəri var. Ona görə maraqlı idi bu mövzuya toxunmaq. Gəlin filmdən bir fraqmentə baxaq və tamaşaçılarımızın da film haqqında təəssüratı yaransın. Təkər nədir? İndi təkər vaxtıdır. Bax, ay bayram, ay bayram. Harada bayram, orada bayram. Sağ ol, sağ ol. Səndən ötürü olsun. Alalarınızdan ötürü olsun. Sağ ol, sağ ol. Siz çıxınız, təkər buraxın. Ə, qardaş, nə təkər, təkər vaxtıdır. Mən oğlumu evləndirirəm. Keçin içəri, qonağım olacaq. Ay, dayı, Allah mübarək eləsin. Biz gedməliyik, vaxtımız yoxdur. Təkərsiz qalacaqsınız, ha. Tək edin. Keç. Я не понимаю по-азербайджански. Нет? Откуда ты? Грузия, Тбилиси. О, чито крито, чито маргарито. Проходи, дочка, проходи. Айше, гел görüm, gel. Keçin, sakin. Tez bura gəl. Apar bu qonaqları oturdur yuxarı başda. Hoş geldin. Gəl. Что за день такой? Yaxşıdan mızıldan mı? Acı öyrənirəm. Gedək görək nə olur da. A baş ata galava da. A есть ещё хаш. Хаш баш. Или баш хаш. Прикольно. Azər, sən özün bu filmə necə hazırlaşırdın? Mən də Əli Səttarı uzun müddətdir tanıyıram, dostluğumuz var və birdən-birə belə bir qərara gəldi ki, bədii film çəkir və məni dəvət elədi, adi görüşdüyümüz kimi kafeyə dedi, bilirsən nə var, mən sənin filmə çəkmək istəyirəm, amma çox, çox köksən sən Aha. o filmə çəkilmək üçün. Nə filmdir, nədir, nədən bəhs eləyir və senariya çox xoşuma gəldi. Deyim ki, Əli Səttarı, neynəməliyəm ki, mən o filmə çəkilim? Mənə dedi ki, bir dənə sən arıqlaya bilsən, mən sənə o filmə çəkəcəm, incimə. Yəni, dostluq dostluqdur, ciddilər, iş işdir, hə. Və mənə 3 ay, dedim, mənə vaxt ver, çalışacam ki, bunu eləyim. Mənə də bir stimul lazım idi. Aktora belə işlərdə stimul lazımdır. Arıqlamaq, kökəlmək, keçəlləşmək və s. Və Əli Səttar o vaxtı verdi, mən hətta bir aya, ay yarıma artıq arıqlama prosesinə başladım. İdmanla məşğul olmağa başladım və s. Və 20 kilo yaxın. Hə, 20 19 kilo yarım. 3 aya. 3 aya, hə, 2 ay yarım. Bu yerindən daha ətraflı. Hə, hə. Necə? Qaçmağa üst tutdum. Çox gözəl idman növüdür, hamısına məsləhət görürəm. Doğrudan da qaçmaq 1 dəqiqə mənim üçün çətin idi təzə-təzə, amma sonra 55 1 saat, 55 dəqiqə 1 saata qədər qaça bilirdim. Və çəkilişdə də bir priom istifadə elədik. Korset yindirdik Azərə. Balaca, yəni yüngül var. 19 kilo mən də ataram. Rəsim, siz ssenarini oxuyanda diqqətinizi çəkən nə oldu? Yəni niyə siz qərar verdiniz ki, hə oynayaram? Sözünüzü, mən Əli Səttarla bu filmdə tanış olmuşam, amma ssenari müəllifi Rüstəmdən çoxdanla tanışıq. Bir gün Rüstəm mənə dedi ki, bəs belə-belə, mən bir ssenari yazmışam, biz onu çəkəcəyik filan nəmlə. Amma dedi ki, mən taksi sürücüsü rolünü məhz sənə görə yazmışam. Mən dedim, hə, yaxşı, ver, oxuyum. Oxuduq, sözün həqiqi mənasında ssenari çox xoşuma gəldi. Çünki mən son dövrlər çox, necə deyərlər, həsrətində idim, arzusunda idim ki, məhz vəziyyət komediyası janrında bir film çəkilsin və mən də orada iştirakim olsun. Bu ssenarini oxuyanda 2 əlli razılaşdım, çünki həm personajın özü mənim üçün çox maraqlı idi, çox kaloritli idi, xalqın içindən bir adam idi.
Həm də hansı ağlamalı filmlərdə çəkirlər. Ha, mən demək olar ki, komediya janrında bu ilk filmimdir. Çünki mən heç vaxt komediya janrında çəkilməmişəm. Heç vaxt dəvət etməyiblər. Ona görə dəvət edəndə hətta sevinərək razılaşdım ki, hə, mən razıyam. O filmdə ən kütləvi səhnə toy mərasimidir və toy yiyəsinin digər oğlunun şəhid olması faktı. Bu, yəni çox həssas mövzudur. Yəni Əli Səttar, birinci növbədə bunu bu sual yəni ki sənə verilməli ki, yəni sən bu həssas mövzuya toxunmaqdan qorxmadın ki? Mən yenə qeyd eləmək istəyirəm, bu film tragikomediya janrında çəkilib. Yəni bizdə orada dram səhnələri də var. Və mətə orada görmüşdüz treylerdə portret asılmışdı və bu aprel şəhididir həqiqətən də. Doğru. Və bəli, və biz o ailədən icazəni almışdıq ki, filmdə çəkməyə, yəni bu bir tarixdir bu. Yəni ailə də razılığını verdi. Ona görə də biz onu çəkdik, qərara gəldik. Fatih, bu bir maarifləndirici filmdir. Biz çox ümid edirik ki, bu film nəsillərə qalacaq. Orada xalqını, mesajlar nədən ibarət? Xalqını, millətini sevməyə öyrədən bir filmdir. Gənclər çox güman ki, bir 3 ilə, 4 ilə, 5 ilə daha yaxşı qavrayacaq bu filmləri. Necə deyərlər, Alman olsa belə xoşbəxtliyi, səadəti, gözəlliyi başqa yerdə yox, məhz öz vətənində tapır. Yəni, doğulduğu, böyüdüyü yerdə tapır. Yəni qırağda axtarmaq tapdı vətənində Azərbaycanda. Bu maraqlı sözün açığı bir həqiqətdir. Bəs filmin özünü kassada doğrulması şansları nə qədərdir? Nəyə görə soruşuram? Çünki dalbadal neçə komediya tamaşaçı rəğbəti qazana bilməyib. Neçə belə deyək də Azərbaycan filmi kassada əgər belə demək olarsa cəmaət bilet almır. Çətinlik çəkirlər. Və bu son dövrün həqiqətidir. Bəli. Yaxşı olardı ki, insanlar gəlsin, baxsınlar bu filmə. Necəsə bizim tamaşaçını yenidən kinoteatra qaytarmaq lazımdır. 5 il ərzində boom yarandı və eyni mövzuda komediyalar əlbəttə insan gəlməz. İndi eksperiment dövrüdür, indi yeni janr dövrüdür və biz bu janrı təqdim etməyə çalışdıq. Görək indi feedback necə olacaq. Azər. Rasim, bu sual sizə də aiddir. Siz yəqin ki, kino adamı kimi dünyaca məşhur rejissorların işlərini də izləyirsiniz və heç şübhəsiz ki, özünüzə hərdən bu köynəyi də əyninizə giyindirirsiniz ki, bir anlıq da təsəvvür edək ki, gəlir və Almodovar sizə ssenari verir ki, bir oxu, səni çəkmək istəyirəm. Necəsə olur, özdə bu indi axı mümkünsüz olan şey deyil. Mən düz başa düşürəmsə, əgər Almodovarın beyninə bir Azərbaycanlı aktoru çəkmək düşsə, o burada mütləq agentliyi tapacaq və o agentlik vasitəsilə sizi necəsə kast edə biləcək. Bu baş verərsə, hansı rejissorla işləmək istəyərdiniz? Mən ümumiyyətlə bir tamaşaçı kimi Hollywood yönlü bir tamaşaçıyam. Aha. Mən Hollywood'u çox sevirəm, kommersiya filmlərini çox sevirəm, global filmləri. Və mən sözsüz ki, sevdiyim rejissorlar var, Scorsese, Nolan və s. və ilə, Christopher Nolan və s. və ilə. Əlbəttə ki... İstəyərdim ki, qapımı onlar döysün. Hə, arzusundayıq ki, hə, həçansa bizə də müraciət eləsinlər və internet dövründə bu mümkündür, haqlısınız, çünki biz dünya bir-birinə, dünya insanları bir-birinə çox yaxın olub, hamısı bir-birini filmi görə bilər. Bizim Postscriptum bədii filmimiz Nobel, haqqı Robert Nobel haqqında mən baş rolda oynayırdım orada. O filmi bu yaxınlarda dostum Kanada'da səhər saat 11-də Kanada televiziyasında göstərilmişlər ingilis dilində. Yəni artıq belə... Yəni, çox sevindirici bir hal idi və əli, video çəkmişdi, mənə göndərmişdi ki, ona görə belə bir şeylər ola bilər. Rasim Avropa sevərdi, deyəsən, görə bilək ki, Avropa rejissorlarına da çəkmişdi. Yox, Avropa sevərdi, yəni ki, mən də həm Hollywood, mən ümumiyyətlə yaxşı filmi xoşlayıram, fərqi yoxdur. Avropa olsun, Hollywood olsun. Amma misal üçün, mən bunu çox demişəm, universitet illərində birinci, ikinci kursda oxuyanda mən həmişə deyirdim ki, mənim ən böyük arzum Scorsese filmində Robert De Niro ilə bir yerdə çəkilməkdir. İndi biraz siyahı genişlənib. Yəni, tək Scorsese deyil, orada çox rejissorlar var ki, misal üçün, mən məmnuniyyətlə istəyərdim ki, onlarla işləyim. Və bu mümkündür, çünki Azər düz deyir, mən öz təcrübəmdən götürəm, düzdür, indi o Scorsese-yə, Miloš Formana çıxmamışam, amma
belə mümkündür. Məsəl üçün mən bir Azərbaycan filminə çəkilməklə o Moskvada göstərildi, Rus filminə düşdüm, o Berlində göstərildi, Almaniya filminə düşdüm. Belə. Ay maşallah. Bu filmdən film tutmaq adlanır. Əlsətlər, başa düşdüyün kimi səninlə işləmək istəyən yoxdur. Bu məsələ ondadır ki, sən hansı aktyorlarla işləmək istəsən, nə ilə davam etmək istəyirsən, sonra nə çəkəcəksən? Mən Leonardo DiCaprio ilə işləmək istəyirəm. Sağ olun. Sonra. Robert De Niro onu özü ilə. Mübahisə eləmək lazım deyil, xahiş edirəm. Mən sizə başqa oyun təklif edirəm. Təklifim var və bu oyuna gülüm oyna oyunudur. Gəlin oynayaq. Nə edirik? Oyuna gülüm oyna, oyna yarım oyna, oyna Azər oyna, oyna Rasim oyna, oyna gülüm oyna. Kino bizə necə yaşamağı öyrədir. Hı-hı. Və mən çox az film tanıyıram ki, o bizə necə ölməyi öyrətsin. Biz indi oynamağa çalışacaq, daha doğrusu bunu siz edəcəksiniz və mən sadəcə yoxlamaq istəyirəm ki, müəyyən səhnələr var ki, siz onları necə oynayacaqsınız. Hı-hı. Birinci səhnə ölüm səhnəsidir. Bağışlayın, amma lap əvvəldə bütün necə deyirlər, drama qanunlarına zidd olaraq mən sizi lap bu başdan öldürmək istəyirəm. Sizi bıçaqla öldürəcəm, Rasim, və bu təxminən bu cür olacaq. Rasim. İnandırıcıdır. Əlbis. Əlini çək. Çünki sən də çox yaşamalı deyilsən. Səni gicgahına dirədiyim bu tapancadan atıb öldürəcəm. Mən bilmirəm, ondan əməkdar artist adını almaq lazımdır, yoxsa sən də əməkdar artist kimi pis oynayırsan, necədir? Hər halda, sonuncu səhnəmiz gülüş səhnəsidir. Aha. Və bu səbəbsiz və ürəkdən gülüş olmalıdır. Aha. Azər, bu dəfə sən birinci başlayırsan. Yaxşı. Rasim. Əla, təşəkkürlər. Çox sağ olun ki, gəlmişdiniz. Minnətdarım. Hərkis olmayan bir bağçadır. O dərə bağlıdır, gülmədən əvvəl. Yazılan şəxsən ki, hala qabandır. Nə qədər yanaşır insan ömürmə. Minnətdaram sizə, FM Express qrupu. Dostlar, Sovet vaxtı Azərbaycana caz ilk dəfə gələndə az qalmışdı cəmaatı bu musiqiyə görə tutsunlar. Amma caz özü bizi elə tutdu ki, indiyənə kimi buraxmır. Bu musiqi Azərbaycana Amerikadan gəlsə də bizdə yeni və bənzərsiz bir nəfəs aldı. Hər il caz festivalı mütəmadi çıxış edən tanınmış xarici və yerli caz ifaçıları və dərin caz ənənələri. Bu həftə isə dünyaca məşhur caz ifaçısı Michelle Walker'ın Bakı konserti ilə başladı. Biz onu qonaq çağırmaya bilməzdik. Qarşılayın, cazibədar Michelle Walker! FM Express qrupu. Michelle, Bakıya xoş gəlmisiniz. Şəhərimiz necə, xoşunuza gəldi? Oh my gosh. Möhtəşəm.
Mən onu çox xoşladım. Mən Bakını çox xoşladım. Siz bütün dünyanı gəzmisiniz. Ya ben harasa oxşatdınızmı? Bakı harasa oxşuyurmu? There are traces that are very similar. Bəzi şəhərlərin oxşar hissələri var. Architecturally, memarlıq cəhətdən this is probably one of the ola bilsin, bu ən unikal şəhərlərdən biridir, hansını ki mən ömrü boyu görmüşəm. Bizim şəhər hansı musiqini sizə xatırladır? I don't know. There's definitely it seems like Baku is the center of the world almost. Dünyanın like, mərkəzinə oxşayır, bilirsiniz. This is just my opinion. Bu I've only been here for a few hours, but it seems like all cultures must have come through burada toplanır və bura gəlməlidir. It's so multicultural. Bu çox multikultural bir şəhərdir. And it seems very, very unique to me. Bizim mətbəximiz də elədir. Çünki dörd bir tərəfdən gəlib getmiş kim olubsa hərə bir şey qoyub və uyğun olaraq bir də özümüzün qatqılarından çox dadlı bir mətbəx yaranıb. Bizim mətbəxi dadmaq imkanı oldumu? Yəni xoşunuza nələr gəldi? Yes, I went. Bəli, bəli. I went to a restaurant last night. Mən keçən gecə restoranda olmuşam. Forgive me, I can't remember the name of it. The producer, he knows. Mən yeməyin adını deməsiz. But I just remember tasting. Oh my gosh. Mən təkcə dadı yadıma sala bilərəm və çox dadlı idi həqiqətən. Crepe with pumpkin. And there was bu balqabaqlı bir balqabaq keks oxşuyur, balqabaq tabı. Super. Super. Mən istərdim sizə Azərbaycan musiqisindən qısa bir antologiya təqdim edim. FM Express qrupu bunu mənə təklif etdi. Oh, dedi ki, yəni xanım Michelle Walker bunu dinləyincə Azərbaycan musiqisi haqqında tam təsəvvürü yaranar. Gəlin dinləyək. FM Express qrupu. Super. İndi sizin bizim musiqi haqqında təəssüratınız var, amma biz də sizin musiqi haqqında az bilmirik. Ümumiyyətlə, Amerikada, cazın vətənində saysız, hesabsız musiqiçilər var. Azərbaycanlı caz ifaçısına Amerikada populyar olmaq üçün nə lazımdır? Hilaris Qulaq. I don't know yet. Mən hələ ki bilmirəm. It's for me mənim üçün
I don't think that popularity is important. Düşünmürəm ki, populyarlıq vacibdir əslində. Nə vacibdir? But what's important? This is my honest feeling that the focus vacib olan olardı. 100% on making bütün the diqqət, best music. Ən gözəl musiqi hazırlamaqda olmalıdır. And if fame comes. Və populyarlıq gəlirsə, çox gözəl. But if not. Gəlmirsə, and you've done your job. Sən isə öz işini görmüsənsə, making the best music that you can. That's yenə də, all you can do. Elə bildiyin ən gözəl musiqi ifa et. Mən bilirəm ki, siz Ağ Evdə Milad yolkasının işıqlarını yandırmaq mərasimində iştirak etmisiniz. I did. Onda ABŞ prezidenti kim idi? Oh, now you're gonna, I'm gonna show my age. Yo, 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 mən sadəcə onunla ünsiyyətdə... George Bush. George Bush idi. The George Bush number 2. George Bush idi. Anladım. Zaten belə də zənn etmişdim çünki ondan sonra Ağ Evə heç girdinizmi, girmədiniz bilmirəm. Çünki daha sonra birinci lady də Michelle idi. O səbəbdən düşünürəm ki, bəlkə bir Ağ Evdə iki Michelle-in olması bəlkə mümkün deyil. Bu arada bir daha geldiğiniz için size çok teşekkür ederim. Bugün sizden eşittiklerimiz ve öğrendiklerimiz çok maraqlıydı. Ben sizi Bakı'da yeniden görmeyi çok istiyorum. Ama bize sizden hatıra olarak kalsın diye. Ben indi hem de sizin daimi müşahidçilerinizden biri Alexey Çirimizov'u davet etmeyi istiyordum. O bize sizi daha yaxşı kəşf etməyə kömək edəcək. Xatirə olaraq bu yazı qalacaq və biz həmişə sizi dinləyə biləcəyik. Salam, əleykum. Michelle, bir daha xoş gəldiniz. Every.
Thank you again for coming. Thank you so much. Thank you. Gələn həftə ölkəmizdə əhalinin siyahıya alınması başlayacaq. Mən xahiş edirəm, 6-cı gün axşam saat 10-da hamı evdə olsun. Bir-bir yoxlayacaq. Fatehin divanı, sayanın quluyuq, saymayanın ağası.